Tərtər rayon icra başçısı, bələdiyyəsi, üçəs qovusu, hara baxır ki, bunlar bu ağaq üstündən xət çəkirlər. Tərtər rayon icra başçısı bunu görmür. Kanalımıza Ağdam rayon sakini Sərvan Qəmbərov müraciət edərək deyir ki, Tərtər rayonunda yolun kənarında yerləşən istiqamət göstəricisi olan löhfədə Ağdam yazısının üstü boyanıb və bu səbəbdən də sürücülər hansı istiqamətə getməli olduğunu bilmirlər. Şikayətçi aidiyyatı qurumların laqeydliyindən bezərək ölkə başçısı İlham Əliyevə müraciət edir və problemin həll edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Ağdam rayonu sakiniyəm, Qəmbərov Sərvan. Tərtər rayon Küçəri kəndindən gəlirdim. Zər kəndindən gəldim. Bu plakatda yazılıb Bakı Ağdam. Bakı Ağdam sözünün üstündən, Ağdam sözünün üstündən xətt çəkilir. İndi bu küçədən, bu kənddən çıxılan hansı tərəfə getsin? Ağdamdan xətt deyil. Buna müstəqim Məmmədov baxmır. Tərtər rayon icra başçısı bunu görmür. Hani buranın bələdiyyəsi, bu bələdiyyə niyə bilmir ki bu? Bax, bunu niyə eləyiblər, niyə bir maraqlanmır? Ölkə rəhbərimizdən mən xahiş edirəm. Tərtər rayon icra başçısı, bələdiyyəsi, üçəs qovusu hara baxır ki, bunlar bu Ağdam sözünün üstündən belə xətt çəkirlər. İki dənə şəhid verilibdir bu kənd. Allah şəhidlərimizə rəhmət eləsin. Amma müstəqim Məmmədovdan bələdiyyə kənd sabı hissədirib. Hara baxır ki, o Ağdamın üstündən xətt çəkir. Kənddən çıxıram mən. Mən hara gedim? Ağdam sözündən qaralayım. Hara gedim? Hara baxır buranın sovet sədri? Hara baxır bələdiyyəsi? Müstəqim Məmmədov. Hara baxır? Siqlan idarəsi. Hara baxırsınız siz? Niyə nəzarət eləmirsiniz Siqlan idarəsi? Xahiş edirəm prezidentimizdən bu iş bu işlə bir tədbir görsün. Buranın da Ağdam sözünün üstündən xətt çəkirlər. Siqlan idarəsi göz yumur, bəlkə də xəbər yoxsa niyə nəzarət eləmir?